Hər kəs bu dünyaya müəyyən missiya ilə gəlir. Biriləri həyatda istədiyi kimi, digərləri bacardığı kimi yaşayır. Mübariz Məsimovun missiyası tarixin özünü dəyişəcək qədər böyük olacaqdır. Belə ki, bu missiyanın leitmotivini qrup yaratmaq, yaşayıb yaşatmaq, qəlblərdən qəlblərə məhəbbət körpüsü salmaq təşkil edəcəkdir. Bugünkü qəhrəmanımız sözün hər mənasında Türk dünyasının qəhrəman oğludur. Bir millət, iki dövlət fəlsəfəsinin layiqli təmsilçisi Mübariz Məsimov dünyaya Türk etalonunu müxtəlif spektrlarda tanıda bilib. Keçdiyi yarım əsrlik nümunəvi həyat yolu ilə hər kəsə əsl Türk oğlunun tarixi missiyasını anladım. Uşaqlı zəhmətkeş bir ailənin övladı olan Mübariz Məsimov hərbçi babasının təkidi ilə Bakıda hərbi məktəbə daxil olub və təhsilini universitetdə davam etdirib. Sovet ordusunun kəşfiyyatında müxtəlif vəzifələrə də yüksəlib və 1985-ci ildə təyinatla Almaniyaya göndərilib. 1989-cu ildə ermənilər Azərbaycanın ərazi bütövlüyünə təcavüz etməyə başladıqdan sonra Mübariz də digər həmvətənləri kimi bətaxlara qarşı mübarizəyə qoşulub. O, etiraz əlaməti olaraq erməni generalı ilə mübahisəyə qalxıb və hərbi kariyerasına çiçəklənən bir dövrdə son qoyub. Bundan sonra Mübariz həyatın sərt düzü ilə qarşılaşsa da, əlinin zəhməti və iti zəkası ilə çətinliklərə sinə gəlib. Mübariz ruhu qısa müddətdə ona layiq olduğu zirvələri gətirib çıxarıb. Bugün o, dünyanın ən böyük 7 dənizçilik şirkətlərindən biri olan Palmali Şirkətlər Qrupunun təsisçisi və rəhbəridir. Bununla belə Mübariz Məsimov zəhmətin, təhsilin nə olduğunu hamıdan yaxşı bilir, sadə insanlara layiqincə dəyər verir. Çünki dünyaya kəsib ailədə göz açıb və təhsili, savadı, o cümlədən əzimkarlığı nəticəsində fəhlədən holding rəhbəri vəzifəsinə dək yüksələ bilib. Məsələ buna görədir ki, bugün Palmani şirkətinin hesabına yüzlərlə insan təhsil alır, minlərlə insan çörək pulu qazanır.
Sahildə kim var? Bax, ey kapitan, qoyar xan olsun ulu yaradan. Sahildə kim var? Bax, ey kapitan, qoyar xan olsun ulu yaradan. Qoyar xan olsun ulu yaradan. Şir yaşa bəxtiyar, doğma vətənə məhəbbətin var. Heç gün gül açır ürəyin dolur, yaşa yaşa Azərbaycan olur. Dünya dəyişir yaşa bəxtiyar, doğma vətənə məhəbbətin var. Heç gün gül açır ürəyin dolur, yaşa yaşa Azərbaycan olur. Yaşa, yaşa yaşa bəxtiyar, doğma vətənə məhəbbətin var. Heç bir gül açıb ürəyin dolur, yaşa yaşa Azərbaycan olur. Daim cəmiyyətin diqqət mərkəzində olan Mübariz Mənsimov heç zaman ailə məsələləri ilə gündəmə gəlməmişdir. O, əsl türk oğlu kimi müqəddəs ailə dəyərlərini qoruyub saxlamağı bacarmışdır. Məhz buna görədir ki, həmyerlimizin türk dünyasına bəxş etdiyi dörd övladı nümunəvi əxlaqı, təhsili, yüksək insani keyfiyyətləri ilə geniş ictimaiyyətin rəğbətini, sevgisini qazana bilmişdir. Mübariz Mənsimov xalqının və cəmiyyətin ayrılmaz bir parçasıdır. O, qardaş ölkədə yaşasa da, diqqət və qayğısını bir an belə olsun doğulub boyu başa çatdığı vətənindən əksik etmir. Azərbaycan iqtisadiyyatına, idmanına, təhsilinə, səhiyyəsinə qoyduğu sərmayələri, açdığı yeni-yeni iş yerlərini nəzərə almasaq belə, əminliklə deyə bilərik ki, onun vətənindəki xeyriyyəçilik fəaliyyəti xalqına olan tükənmiş sevgisinin bariz nümunəsidir. Xalq artisti Balğunan Əşrafovun, mərhum aktyorumuz xalq artisti Yaşar Nurinin, tanınmış jurnalist Vahid Naxşın müalicəsi onu deməyə əsas verir ki, mübariz xalqının sevdiyi, dəyər verdiyi insanlara sahib çıxmağı bacarır. Bu, hələ Aysberg'in görünən tərəfidir. Adları geniş ictimaiyyətə məlum olmayan yüzlərlə insan məhz Mübariz Mənsimovun şəxsi təşəbbüsü, qayğısı və nəvazişi nəticəsində şəfasına qovuşub.
Heç təsadüf deyil ki, mübariz ata yurdu masalında səhiyyənin səviyyəsini yüksəldirməsi və sadə vətəndaşların rifah halını yaxşılaşdırılması üçün bir sıra xeyirxah işlərə imza atıb. Masallı rayon Mərkəzi Xəstəxanasının baş həkimi Cəlil Nəzarovun sözlərinə görə, Mübariz Mənsubov 2008-ci ildə adı çəkilən xəstəxanaya təmənnasız olaraq 95 min dollarlıq vəsait ayırıb. Mən vətənimdən aşağı yuxarı artıq bir gün 29 sənədir çıxmışım, 30 sənə, yəni bir ömür çıxmışım. Vətənimdən deyilim, dışarıdayım. Ancaq qururla biliyorum ki, minlərlə tələbələri biz oxutdurduq, yetərsiz ailələrdən. Mübariz Mənsubovun ermənilərə qarşı nifrəti təsadüfü deyil. O, mübariz ruhlu bir ailənin, bir nəslinin yetirməsidir. Şəhid olmuş yaxın qohumları vətəni canları bahasına qorduqları kimi, o da vətənin çiçəkləməsi üçün sözün əsl mənasında can qoyur. Göründüyü kimi, ermənilərə qarşı antipatiya şəxsi düşmənçiliyin təcəssümü deyil. Daha çox, xəstə təxəyyüllü toplumun bütöv bir xalqa qarşı yönəlmiş nifrətinə qarşı mübarizənin göstəricisidir. Bir azərbaycanlı olaraq qürur duyuyorum. Biz hər zaman dostluğu, qonaqpərvərliyi, sabitliyi sevən xalqız. Heç bir zaman heç kimin malında gözümüz olmadı. Qarabağ bizimdir. Cənab Prezidentin də dediyi kimi orası bizimdir, bizim də olacaq. Və qısa bir zamanda da Allahın izindən bizim torpaqlar tamamlanacaq. Bir zamanlar Palmari Şirkətlər qrupuna aid olan Bodrumun Palmarina istirahət mərkəzində Azərbaycan bayrağına və Bakı şəhərinin loqosuna qarşı edilmiş hörmətsizlik Mübariz Mənsubovun haqlı etirazına səbəb olub. O, İnstagramdakı şəxsi hesabında paylaşım edərək, Azərbaycan bayrağına hörmətsizlik edənin ciyərini sökərəm, deyə narazılığını ifadə edib. Bundan başqa o, bayrağımızın yalnız ermənilərin gözünə girə biləcəyini qeyd edib. Yeri gəlmişkən, Mübariz Mənsubov Palmarinanı satdıqdan sonra istirahət mərkəzi ilə bağlı müştərilərin şikayətləri çoxalmışdı. Bu və digər səbəblərə görə Palmari rəhbəri sözü gedən istirahət mərkəzini geri almaq qərarına gəlib. O, 2008-ci ildən yenidən Palmarinanın sahibi olacağını bildirib. We'll be right back.
Bayrağa, xalqa, dövlətçiliyə bağlılıq, həmçinin sadə insana verilən yüksək dəyər məşhur iş adamının incə ruhundan xəbər verir. Ana vətəndə günahsız insanların qətli də onu narahat edən ən böyük problemlərdən biridir. İyulun 4-də Füzuli rayonunun Alxanlı kəndində 1 yaşlı Zəhranın və 51 yaşlı nənəsinin erməni vandalları tərəfindən qətlə yetirilməsi məşhur iş adamını narahat etməyə bilməzdi. O, elə həmin gün öz haqsəsini ucaldaraq məsələyə hüquqi qiymət verilməsini, günahkarların cəzalandırılmasını dünya ictimaiyyətindən tələb edib. Bu, terror və faşizmdir. Dinc əhalinin hədəfə alınması əsla və əsla qəbul edilməzdir. Bunu bütün dünya görməli və bu hadisəyə susmamalıdır. Kendi adıma diyorum, terörü nehletliyorum. Kim olur olsun, kim olur olsun, terörü destekleyen benim için çok özür diliyorum. En aşağılık bir mikroptur. Ben öyle düşünüyorum. Benim için öyle görüyorum. Göründüyü kimi Mübariz Mənsubov böyükdən kiçiyə kimi hər bir Azərbaycan türkünün dostudur. Bununla yanaşı onun şəxsi dostları da var və o dostluğa çox yüksək qiymət verməyi bacarır. Belə ki, Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsubov yeni nəhəng gəmilərindən birinə Azərbaycanın mərhum energetika naziri 20 illik dostu olan Natiq Əliyevin adını verib. Bu barədə açıqlamasında Mübariz Mənsubov incə duyğularını olduğu kimi ifadə edərək deyib. Bu gəmi çox özəl bir gəmidir. Buzları belə qıraraq üzən gəmidir. Dünya sularında olacaq və dostumun adına okeanlarda tanınacaq. Natiq Əliyevi yalnız Azərbaycan deyil, bütün türk dünyası itirdi. Mən isə yaxın dostumu. Əslində, yaxın dostun adının məhz buz qıran gəmiyə verilməsi ictimaiyyət üçün bir mesajdır. Bu o deməkdir ki, həqiqi dostluq qəlblərdəki buzları qırıb keçəcək, əridəcək qədər güclü olmalı, əbədiyyətə də yaşamalıdır. Mübariz Mənsubovun yaşatdığı tarixi şəxsiyyət adlarını sıralamaqla bitmir. Ulu öndərimiz Heydər Əliyevin, həmçinin xalqımızın dəyər verdiyi digər görkəmli türk oğullarının adları onun gəmiləri vasitəsilə okeanları, qitələri fəth edir. Mübariz Mənsubovun türk dünyasına məhəbbətinə ehtiva edən xidmətləri bununla bitmir. Palmalinin bütün gəmilərində, bütün genəldə, yəni 90%-da Azərbaycan bölgələri və Azərbaycan qəhrəmanlarının, Azərbaycan tarixində öz izlərini buraxmış şəxsiyyətlərin ismi var. Bu şirkətin ənənəsidir. Nə qədər bu şirkətin sahibi mənəm, bu davam edəcək. Bu nədən? Bu bir misyon olaraq Palmalinin dünyaya bildirməsi ki, Palmali şirkəti Azərbaycanlı şirkətidir.
Mübariz Mənsimov işgüzar fəaliyyətini dünyanın ən nəhəng dövləti olan Rusiyada başlasa da, vətən olaraq Türkiyəni seçib. Bu da təsadüfü deyil. O, Türk xalqlarını təmsilən bütün dünyaya Türk fenomenini tanıtmağa çalışır. Belə ki, ən böyük Türk dövləti olan Türkiyənin çəkilənməsi, ümumən Türk dünyasının güclənməsi, intibahı deməkdir. Həm yerlimiz qardaş dövlətin qət etdiyi uğurlu yolu özünə məxsus şəkildə dəyərləndirir. Palmanını bilirsiniz, əslində 80%-i Rusiyadadır. Yəni, Rusiya bağlı bir şirkətdir. Yəni, Rostov, Novorossiysk, Sankt-Peterburq, Volgograd şirkətlərimizin çoxu Rusiyadadır. İstər gəmicilik, istər telekommunikasiya şirkətlərimizin çoxu Rusiyadadır. Ancaq Türkiyədə niyə oturur? Çünki Türkiyə mənim ikinci vətənimdir. Mən Azərbaycanlıyam, Bakıda doğdum, Bakıda böyüdüm. Ancaq Bakıda özümü necə rahat hiss edirəmsə, ən azından o qədər də Türkiyədə özümü hiss edirəm, İstanbulda. Bir də Türkiyədəki yaşam mentalitəsi, demokrasi bir iş adamı olaraq işləyib rahat işləmək üçün şərait olan dövlətlərdən biri. Şarkımız tek sevdamız Türkiye işte budur farkımız tek sevdamız Türkiye tek sevdamız Türkiye vatan bizim can bizim İzmir bizim Van bizim gitmeyen heyecan bizim tek sevdamız Türkiye baharıyla yazıyla türküsüyle sazıyla Kürdü türkü Lazıyla tek sevdamız Türkiye. Bu yol kardeşlik yolu, tek sevdamız Türkiye. Rengimiz Anadolu, tek sevdamız Türkiye. Tek sevdamız Türkiye. Vatan bizim, can bizim. İzmir bizim, Van bizim, gitmeyen heyecan bizim, tek sevdamız Türkiye. Baharıyla, yazıyla, türküsüyle, sazıyla, Kürdü türkü Lazıyla, tek sevdamız Türkiye. Nefesiyiz, tek sevdamız Türkiye. Sessizlerin sesiyiz, tek sevdamız Türkiye. Tek sevdamız Türkiye. Vatan bizim, can bizim. İzmir bizim, Van bizim. Bitmeyen heyecan bizim. Tek sevdamız Türkiye. Baharıyla, yazıyla, türküsüyle, sazıyla, Kürdü türkü Lazıyla. Tek sevdamız Türkiye. Vatan bizim, can bizim. İzmir bizim, Van bizim. Bitmeyen heyecan bizim. Tek sevdamız Türkiye. Tek sevdamız Türkiye. Fəaliyyətinin prioritet istiqaməti Türk dünyasının inkişafı olan Mübariz Mənsimov Türkiyə və Azərbaycan qardaşlığından da ağız dolusu danışır. Böyük dövlət adamı Ulu Öndər Heydər Əliyev zamanında çox gözəl ifadə etmişdi. Bir millət, iki dövlət. Həqiqətən də iki ölkə arasındakı münasibətləri ifadə etmək üçün bundan dəyərli söz ola bilməz. Biz Oğuz boyundan gələn bir millətin iki dövlətiyik. Bu fikirlər həm yerlimiz Mübariz Mənsimova aiddir. O, iki aparıcı dövlətin bugünkü inkişafından da məmnunluğunu bildirir. Azərbaycanlıyam. Hər şeydən öncə Azərbaycanlılığımı qürur duyuyorum. Azərbaycan da dünyada tək ırk olaraq qardaşı Türk milləti olduğuna inanıram. Türk vətəndaşıyam. Azərbaycanlı olaraq.
Türkiyəni çox sevirəm və Azərbaycanın yaxşı da, pis günündə də türklər yanında olduğunu bildim. Təəssüf ki, Mübariz Mənsumovun sevincinə sevinməyənlər də var. Onun qət etdiyi zirvələr xalqının fəxarət yeri, millətinin qürur mənbəyi, sadə insanların güvənci, bəzilərinin isə qibdə mənbəyidir. Türkiyə və Azərbaycanın inkişafını gözü götürməyən sapı özümüzdən olan baltalar olduğu kimi, Türk oğlunun uğurlarına kölgə salmaq istəyən ünsürlər də az deyil. Atalar demişkən, meyvə verən ağaca daş atan çox olar. Lakin bütün bunlara baxmayaraq, Mübariz Mənsumov üçün ən başlıca amil insandır, onun rifahıdır. Bu insan Türk övladı olduqda məqsəd və hədəflərin diapazonu daha da böyüyür. Təsadüfü deyil ki, Mübariz dəfələrlə çıxışlarında belə bir önəmli fikri ifadə edib. Türk xalqı üçün inşa etdik, elə də qalacaq. Bir Azərbaycan iş adamı varsa, ona dəstək olmaq lazımdır. İş adamı elə
rahat olunmur. Biz yaradan insanız. Denizçilik bir sanayidir. Denizçilik bir intelektüel zenginlik. Denizçilik bir yaratıcılıktır, bir eserdir. Bunu bilmeyen insanlar boş boş konuşurlar. Yok. Mübariz iflas etti. Tamam diyelim iflas etti Mübariz. Bundan Azerbaycan ne kazanıyor onu anlamadım. Bunu o PR'ı yapanlar ne kazanacaklar? Tamam daha bir Mübariz'i kaybedin, İskender'i kaybedin, Telman'ı kaybedin, Ağalarov'u kaybedin, Elini kaybedin, herkesi kaybedin. Ne olacak? Yani bunlar dışarıda Azerbaycan'ı temsil eden insanlar. Bunlar Azerbaycan'ın varlığı. Yani Azerbaycan'ın dışında iş gören. Bir de bu medya mensupları yazıyor. Azerbaycan'da biz Palmali Grup olarak hiçbir şey yapmamışız. Onu yazan insan bir defa kendi kendine sorsun. O Azerbaycan için ne yapmış? O vatanı için, benim vatanım için ne yapmış? Ve çok merak ederim. Öz ailesinin içinde nece mutlu yaşıyor o? O yalandan sonra. Bu IŞİD'le, bu Gara PR'le tamamıyla Azerbaycan'dan bize derbe vurmaya çalışıyorlar. Ancak bacaramazlar. Bir de diyorum, biz küllerden yeniden doğup çıkan insanlarız. Bizi kokuzdurmak olmaz. En aşağı düşüp yine yukarı geliriz. Biz buradayız. Həyat, ssenarisi mələklər tərəfindən yazılmış, Ulu Tanrı tərəfindən səhnələşdirilmiş bir tamaşadır. Bəziləri bu tamaşada başrol ifaçısına çevrilir, bəzilərinin qismətinə epizodik rolları ifa etmək düşür. Heç şübhəsiz ki, həyatlarını tragediya, dram janrında yaşayanlar kimi tragikomik ömür sürənlər də olur. Xoşbəxtlikdən taleyinə böyük bir millətin qəhrəmanı olmaq, toplumu işıqlı gələcəyə doğru aparmaq kimi missiya yazılmış insanlarımız da var. Onlardan biri də mübariz ruhlu Mübariz Mənsimovdur.